Tovuz'da yol kazası baş verip hadise rayonun Heydərəliyə prospektində qeydə alınıb. Vaz 2107 markalı avtomobil qarşıdan gələn Mercedes markalı avtomobillə toqquşub. Hadisə nəticəsində Vazın sürücüsü Tural Vəliyev ağır xəsarətlər alıb, yaralı dərhal Qazax diaqnostika mərkəzinə aparılıb, hazırda onun vəziyyəti orta ağır olduğu bildirilir. Hər iki avtomobil cərmə meydançasına aparılıb, prospektə hərəkət bərpa edilib. Faktla bağlı araşdırma aparılır.